Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda istər görünüşü, istər dadı ilə fərqlənən çox dadlı kakoslu peçeniyelerin hazırlanmasını sizinlə paylaşıram. Görünüşü mirvariyə oxşadığı üçün buna mirvari peçeniyeleri da demək olar. Çox dadlı peçeniyelardır. İndi keçək hazırlanma qaydasına. Peçeniyanın xəmiri üçün 2 stəkan yarım un götürmüşəm. Ərzaq qabına əlavə edirəm. Üzərinə 2 xörək qaşığı şəkər tozu, 1 çimdik duz, 120 qram da kərə yağını doğramışam. Onu da qaba əlavə edirəm. Əgər kərə yağı yoxdursa, kərə yağını margarinlə də əvəz eləmək olar. Bunları əlimdən ovuşdurub un çağına gətirirəm. Ovuşdurandan sonra qaba bir paketdə vanil əlavə edib qarışdırıb, ortasında biraz oy qaçıram. Çay qaşığının 1/3 qədər də quru maya əlavə edirəm. İlıq su götürmüşəm. Sudan təxmini bir 50 milli mayanın üstünə əlavə edib, 1 dəqiqə gözlətdikdən sonra əvvəlcə qaşıqla biraz qarışdırıram. Sonra əlimdən qarışdırıram, xəmir hazırlayıram. Sonda xəmirə 1 ədəd də sındırdığım yumurtanı əlavə edib xəmiri yoğururam. Nə çox yumuşaq, nə çox bərk, orta yumuşaqlıqda bir xəmir olmalıdır. Un biraz az gəldiyi üçün bir xörək qaşığı un yenə əlavə elədim. Ümumilikdə 3 stəkan yarım, bir də bir xörək qaşığı un istifadə elədim. İstifadə elədiyim stəkan ölçüsü 200 millidir. Xəmrim artıq hazırdır. Üstün örtüb bir 30 dəqiqə gözlədirəm. Bu arada içliyi hazırlayıram. İçli kakosludur. Qaba 6 xörək qaşığı kakos, 3 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı rəndələnmiş limon qabığı, 1 ədəd yumurtanın ağını sarısından ayırmışam. Yumurta sarısını içliyə qatıram. Ağını da xəmirlərin arasına çəkmək üçün saxlayıram. Yumurtanı da əlavə edəndən sonra qarışdırıram, sonra əlimlə ovuşdurub içliyi hazırlayıram. İçliyi əlinlə götürüb ovcumun içində sıxanda əgər bərk qalırsa, deməli yaxşı alınıb. Hazırladığım içlikdən bir dolu çay qaşığı qədər götürüb əlimin içində sıxıb yumru toplar hazırlayıram. Peçeniyanı hazırlayanda əmirin arasına qoyacağım, ona görə əlimlə sıxıb xırda toplar hazırlayıram. İçliyi də hazırlayıb kənara qoyandan sonra keçirəm xəmiri doğramağa. Xəmir iki rəngli olmalıdır, ona görə əvvəlcə xəmirə uzun sov şəkil verib 3 bərabər hissiyə bölürəm. 2 kəsdiyim xəmir parçanı bir yerə yığıb iri bir kündə halına gətirirəm. Ayırdığım 3-cü xəmir parçasını bir qaba yerləşdirib üzərinə 1 çay qaşığı qədər kakao əlavə edirəm. 1 çay qaşığı da bitki yağı əlavə edirəm ki, kakaonu xəmirə qatmaq asan olsun. Əlimlə yoğurub kakaolu xəmir hazırlayıram. Gördüyünüz kimi 2 ədəd bir iri bir xırda kakaolu ağ xəmirim var. Xəmirləri 2 hissəyə bölürəm, ikisini də. Hər ikisindən də 2 ədəd kündə hazırlayıram. Hazır kündələrdən birini götürüb alt üst unlayandan sonra biraz üstündən bastıraraq genişləndirib oxlovla yayıb böyüdürəm. Videoda göstərdiyim kimi yaymaları dairəvi şəkildə yaymıram. İki tərəfə böyüdərək əsas uzun sov şəkildə xəmiri yayıb böyüdürəm. Oxlova bükürəm, qoyuram bir kənara. Kakaolu xəmiri də eyni qaydada alt üst unlayandan sonra onu da eyni qaydada yayıb böyüdürəm. Onu da gördüyünüz kimi uzun sov şəkildə yayıb böyüdüm. Kakaolu xəmiri də oxlova büküb, onu da qoyuram bir kənara. Açdığım birinci ağ yaymanın üzərinə ayırmış olduğum yumurta ağından çəkirəm. Yumurta ağı çəkəndən sonra ikinci kakaolu xəmiri üzərinə yerləşdirirəm. Kənarlarda açıq qalan hissələri əlimlə çəkib düzəldirəm. Kakaolu xəmirin də üzərinə yenə yumurta ağından çəkirəm.
bir tərəfdən başlayaraq sonacan sıx şəkildə rulet kimi bükürəm. Bükəndən sonra xəmirin ucu hissələrini gətirib əlimlə sıxıb bərkidirəm ki, açılmasın. Yan hissələrindən ortaya doğru biraz sıxıb xəmiri düzəldirəm. İkinci kündələri də eyni qaydada hazırlayıb belə iki ədəd iki rəngli rulon hazırlayıram. Rulonları hazırlayandan sonra doğruyuram. Bir barmaq enində kəsirəm. Belə kəsəndən sonra əlimlə kənarlarını düzəldib dairəvi şəkil verirəm. İkinci rulonu da eyni qaydada doğruyuram. Doğrama işini də bitirəndən sonra keçirəm pekinyaları hazırlamağa. Kəsdiyim iki rəngli xəmirlərdən birini götürüb alt üstünü unlayandan sonra biraz əlimlə üstündən bastırıb oxlovuna yayıb böyüdürəm. Xəmirə biraz uzun sov şəkil verirəm. Videoda göstərdiyim kimi böyüdəndən sonra orta hissəsindən fırça ilə yumurta ağından xətt kimi çəkirəm. Kənarlarını əlimlə sıxıb, büzüşdürüb, sıxıb bərkidirəm. Boş qalan hissiyə hazırladığım kokoslu içlikdən yerləşdirib, o biri tərəfin üstünə gətirib, kənarlarını əlimlə sıxıb bərkidirəm. Belə mirvariyə oxşar bir görünüş alınır, ona görə bu pekinyalara mirvari pekinyaları da demək olar. Hamısını eyni qaydada böyüdəndən sonra ortasına yumurta ağı çəkib, əlimlə biraz sıxıb bərkidirəm. Ortasına kokoslu içkidən qoyub, hamısını eyni qaydada kənarlarını bərkidərək hazırlayıram. Pekinya üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləmişəm. Hazırladığım xəmirdən 24 ədəd mirvari pekinyalar alındı. Pekinyaları hazırlayıb yağlı kağız sərdiyim formaya düzmüşəm. Formaya düzəndən sonra öncədən qızdırdığım 180 dərəcəlik sobada 15-20 dəqiqə arası pişirirəm. Pekinyalar artıq pişib, hazırdır. Üstü çox qızarmır, altı biraz qızarır. Soyuyandan sonra üzərinə şəkər kişanı səpib, çayla içmək olar, amma daha fərqli, gözəl görünməsi üçün mürəbbə şirəsi, bir də qoz ləpəsi götürmüşəm. Əvvəlcə pekinyaların üzərinə mürəbbə şirəsindən çəkirəm. Biraz qaldıqdan sonra şirəni özünə çəkir, ələ çox yapışmır. Şirəni çəkəndən sonra pekinyanın uç hissələrini blenderdən keçirdiyim qoz ləpəsinə batırıb belə bir görünüş verirəm. Bu şəkildə hazırlayıram. Hamısını eyni qaydada hazırlayıram. Belə gözəl pekinyalar alınır. Pekinyalarım artıq hazırdır. Gördüyünüz kimi görünüşü də çox gözəldir. Dadı da çox ləzzətlidir. Raffaello dadında mirvari görünüşlü çox gözəl pekinyalar alınıb. İçliyi hazırlayarkən istəyə görə yumurtanı sevməyənlər yumurtanı qatlaşmış südlə, limon qabığını da vanillə əvəz eləyə bilər. Kəsək görə içərisi necə alınıb. Pekinyaların içərisi də çox dadlıdır. Çay süfrəsinə yaraşan çox ləzzətli pekinyalardır. Siz də hazırlayın, hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, əgər abunə deyilsinizsə, abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənə dək.